Salamlar. Bugün 8-ci sinif üçün keçirilmiş sınaq imtahanından bəzi sualın izahını sizlərlə bölüşəcəm. Başlayırıq 5-ci sualdan. Əziz xanım Ivans, heyvan sığınacağına olan iyanəniz üçün təşəkkür edirik. Sizin töhfəniz çoxlu heyvanların həm tibbi qayğısı, həm də ərzaq ilə təchizatı üçün bizə kömək edəcək. Biz sizin səxavətinizi qiymətləndiririk. Hörmətlə, deməli, heyvan sığınacağı. Gəl indi baxaq. Deyir ki, məktubun məqsədi nədir? Deməli, iyanə xahiş etmək, xeyr, iyanə artıq olunubdur. İyanə üçün təşəkkür etmək, bəli, doğru cavab olacaq B variantı. Sığınacağa elan etmək, kimsə dəvət etmək və yaxud görüşü təsdiqləmək deyil. Gəlin baxaq 6-ya. Deyir ki, şəhər kitabxanası 5-ci gün iyulun 12-si deməli bağlanacaq və yenidən açılacaq. R şəkilçisi yenidən açılmaq deməkdir. Nəyisə yenidən olması, feillərin əvvəlində işlənəndə bu mənaya gəlir. Şənbə günü səhər 9-da yenidən açılacaq və bütün kitablar deməli əsas girişdə, çöldə, deməli qutuda olacaq, yerləşdirilə bilər. Deyir düzgün cümlələri seçin. Deməli 5-ci gün, yəni cümə günü kitabxana işləməyəcək. Bəli, elə bu olacaq bizim düzgün cavabımız. Deyir ki, bütün həftə bağlı olacaq. Xeyr, şənbə günü açılacaq. Can not be returned. Deyir qaytarıla bilməz, amma can be placed deyir, olmaz. Sunday, yəni bazar günü açılacaq. Yox, şənbə günü. Bir də deyir cümə günü ziyarətçilər kitabxanaya daxil ola bilər ki, notda. Xeyr, çünki saat 12-də bağlanır. Həmin gün açılmır. Bir də şənbə günü açılır. Ona görə bu da bizim doğru cavabımız deməli olacaq. Elə A variantı. Baxıram 7-yə. Deyir ki, feyə yarmarka deməkdir burada. Mənası odur. Daha sonra feyənin ədalət mənası da var. Deyir yaz yarmarkası məktəb həyətində 20 aprel təşkil olunacaq. Valideynlər və tələbələr xoş gəlmisiniz. Və yarmarka saat 10-da başlayır, səhər axşam 4-də bitir. Düzgün cümləni seçin. Sadəcə tələbələr. Only'yə həmişə deyirəm, çox diqqətli olun. Only 99% variantla da düşür və cavab olaraq səhvdir. Amma ən düzgün cavab üçün tərcüməyə baxmaq, mətni diqqətlə oxumaq lazımdır. Təkcə tələbələr qoşula bilər, yox, valideynlər də var. Deyir 10 saat davam edəcək. Saat 10-dan saat 4-ə kimi 6 saatdır. Deməli, indoors, yəni içəridə olacaq. Xeyr, yard deyir. Bu artıq olur outside. Çünki həyat çöldədir də. Deməli, will finish in the afternoon. Bəli, günorta bitəcək. Elə cavab olacaq D. Deyir 4-də başlayır. 4-də başlamır, 10-da başlayır. Gəlin baxaq böyük mətnə. Deməli, qulu yapışqandır. Yer yapışqan ixtirası min illərlə əvvələ dayanır. İlk insanlar deməli əşyaları bir-birinə ətəc yapışdırmaq üçün istifadə oluna bilən yapışqanlı ləvazimatları bitki və heyvanlardan kəşf etdi. Qədim Misirlilər təxminən 4000 il əvvəl deməli heyvanlardan deyir yapışqan düzəltdi və bunu da mebel və bəzək üçün istifadə etdilər. Sonra Yunanlılar və Romalılar da daha güclü növünü inkişaf etdirdilər. Harda? Deməli taxta üzrə işləmədə, bir də taxta işində, yəni taxta düzəltmədə, bir də gəmi qayırmada. Orta əsrlərdə isə sənətkarlar heyvan sümüklərini və balıq dərilərini yandırmaqla, qaynatmaqla yapışqan əldə etdilər. Bu təbiidir maddələr daha çox rəssamlar tərəfindən istifadə olunurdu və bununla belə deyir ki, onlar su və istiyə qarşı zəif idi, yapışqan yəni. Yəni tezliklə yenidən əvəz olunurdu. Müasir deyir yapışqan, yəni clay dövrü 20-ci əsrdə başladı, 1900-cü illər. 1937-də də alimlər ilk dəfə deməli plastik əsaslı yapışqanı kəşf etdi, inkişaf etdirdi. Bu da həm güclü idi, həm də su keçirməz idi. Waterproof çox düşən, yəni yeni müasir sözlərdən biridir ki, su keçirməz, suya qarşı davamlı. Sonra 1942-də isə kimyaçı təsadüfən deməli super clean belə deyək də ilkin yaranmasına yol açan bir ləvazimat, əşya kəşf etdi və bu da artıq demək olar ki istənilən bir materiala davamlı bağlana bilirdi.
Bu gün deyir yapışqan hər yerdə istifadə olunur. Deməli, həm elektronikada, həm incəsənətdə və artıq bu gündəlik həyatımızın vacib hissəsi olur. Fikir və materialda dünya boyunca əlaqələrdir. Mətn nə haqqındaydı? Deməli, mətn elə yapışqanın tarixidir də və onun ümumi inkişafıdır. O, çünki əsas ideyadır. Qalan hamısı onun ətrafında dönür. Çox diqqətli olun, səhvi istəyir bizdən. A-da deyir ki, ilk dəfə bəli, yapışqanlı materialdan istifadə edilər. Bu getdi. Qədim misillər deyirsən heyvandan düzəldirlər, düzdür. C-də deyir ki, kifayət qulu strong enough, yəni kifayət qədər güclüydür və suya qarşı davamlıydı. Xeyr, burada nə deyir? Weak deyir, zəif idi. Elə səhv olacaq o. Onda baxaq, orta əsrlərdə deyir ki, istifadə olunurdu. Deməli, orta əsrlərdə bizim cavabımız nə idi? Orta əsrlərdə deməli, daha çox bu nəyə üçün istifadə olunurdu? Hardasa baxaq. Yox, nədən düzəldildi deyir ki. Baxın, orta əsrlərdə animal bones and fish skins. Buradan 11-də deyir cavabı seçin. Nə üçün sintetik yapışqanın kəşfi vacib idi? Daha ucuz idimi? Sadəcə gəmi qayırmadan istifadə olunurdu. Dərhal deyir bütün ənənəvi növləri əvəz mi etdi? Bir də rəssamlar tərəfindən istifadə olunurdu. Xeyr, daha güclü və su keçirməz idi. Bəli, daha güclü və su keçirməzdir. Strong and waterproof. İndi mətnə görə düzdür. Deyir, orta əsrlərdə yapışqan artıq su keçirməzdir. Bu false-dur. Su keçirirdi. Super clay təsadüfən kəşf olunub, düzdür. Qədim misillər meybeli bəzəmək üçün istifadə olunurlar, düzdür. İlk deyir yapışqanlar deməli 19-cu əsrdə kəşf olundu. Xeyr, bunun ilki gedir çıxır 4000 il əvvələ, müasirin ilki 20-ci əsrdə. 19-cu əsr 1800-cü illərdir. Bu da false-dur bizim üçün. Deməli, doğru cavab olacaq burada. True-nu istəyir. Yəni 2-3. İndi isə gəlin baxaq 13-ə. Deyir, bu kitab mənim üçün too easy, çox asandır. Sən mənə daha çətin birini verə bilərsən, belə tərcümədən bizdən çətin istədiyi bəllidir. Çünki bu deyir, çox asandır. Yəni, sən mənə biraz elə bir çətinli ver də. One burada book sözünə əvəz edir. Sayıla bilən tək ismi deyə mütləq artikl olmalıdır. Artikl olmayanları gəlin çıxaq. Artikl olanların içərisindən də baxaq. Yəni, bu çox asandır da. Sən mənə daha çətin birini verə bilərsənmi? Elə olacaq C variantı. More difficult da çox hecalı sifətlərin müqayisəsi modundan üzər. Sayıla bilməyənləri deyir ki, seçin. Sayıla bilməyənləri də leaf yarpaq sayılır, olur leaves, deməli cəmdə. Poultry ilə həmişə cəmdədir, ev quşları. Oxen, öküzlər cəmdədir. Deməli, information uncountable-dır, amma impression countable-dır. Yəni, uncountable olacaq D. Harm, zədə, ziyan, lak, uğur, şans, bəxt, silence, sakitlik. Lake sözü varsa Z olmaz, deməli, göl adının qarşısında. Sifətin üstünlük dərəcəsinin qarşısında da həmişə Z olur, üstünlük. Deməli, mən ikincidə Z olmayanları çıxıram. Burada da Z olmaz. Onun görə cavab qalacaq A. Gəlin baxaq. Children's deyə bir anlayış yoxdur. Özü zaten cəmdir. Bu olmalıdır. Children apostrof S. F-U yer deyilsə S apostrof olacaq. Çünki F-U cəmlə işlənir. O zaman mən elə bir ikini çıxıram. Cavabım qalır 3-4. 5-dən də səhvdir. Several S apostrof vardır. Çünki cəmlə işlənir. İki isim yanaşı gəlibsə əsas isim ikincidir. İkinci isimimizdə F-U ilə işləndiyi üçün kəmiyyət birdən ikinciyə aid olur. Cəmdə olmalıdır. Amma sayılmayanı cəmlənə bilməz. F-U da sayılmayanı işlənə bilməz. Ona görə mən elə biri çıxaram. Deməli, matchla book olarmı? Xeyr. Book sayılandır, yəni countable-dır. Match üstə gəl, deməli countable heç bir halda olmuyor. Olmaz. Ona görə də cavab qalacaq elə 2-3. Nəyə görə? Sub sayılmır. İki isim varsa kəmiyyət birdən söz ikinciyə aid deyil. Adı saymayan işlənir. A lot of da sayılmayan və cəmlə işlənir ayrıca olaraq. Sayılmayan da gəldiyi üçün düzdür. Deməli, burada hər ikisi xəbəri cəmdədir. Bizə cəm lazımdır. Tək, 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 tək. Olacaq elə Y variantı. Gəlin bura baxaq. Bu isə tarix göstərən sualdır. Biz bunu iki cür yaza bilərik. Ya ənənəvi lövhədə məktəbdə yazdığımız tarix kimi. Deməli, Z artiklı, sonra gəlir sıra sayı. Bir də of
ay. Yəni burada olacaq 4. Deməli 5 zaten səhvdir. Ayın qabağında biz zeyni yazmırıq. Olacaq 4. Bir də deməli yenə burada misal üçün biz üçüncünü də yazmırıq. Ayın qabağında z qoymuruq və olacaq 2, 4 D variantı. Yəni ay, z artiklı və sıra sayı. Deməli, gəlin baxaq. Burada ailə daxilində söhbət gedirsə, oldun, burada işi yoxdur. Oldu, gəlin çıxaq. Deməli, ikinci tərəfdə isə mən nə görürəm? Zən, yəni müqayisə. Young tək hecalıdır. Onun young daha doğrusu üzüdür sayı tək hecalıdırsa more olmaz. Olar young. Müqayisəsi. Bu müqayisəsi səhvdir. Cavab olacaq elə D. Ailə daxilində eldə. Mənimdir. Böyük oğlumun adı Fatihdir. O mənim deməli bacım qızından 8 yaş böyükdür. Artıq burada ailədən kənara çıxdı da. Yəni bacısı qızı onun ailə. Çünki bacısı qızından oğlu bir ailədə yaşamır. Bu oğlundan danışır. Oğlu ailə daxilində böyükdür. Bəli. Young more young olmaz. Young təkcəli isimli deyə, sifətli deyə müqayisəsi edilən üzrədir. Deməli, düzgün variant deyil seçin. Feildən sonra biz obyekt əvəzli yazmalıyıq. Eləmi? Obyekt. Buna görə Z-yi mən ataram. Z-əni də ataram. İkisi də ataram. Cəmdədirsə Z, books. İsimləri deyil seçin. Elə cavab olacaq A var. Yox, cəmdə olan isimləri seçin. Bir dəqiqə. Elə bildim təkcə bizdən isim istəyir. Üzüldü sayın. Bu uncountable-dır. Deməli, elə B həmişə cəmdədir. Uncountable-dır. Uncountable-dır. Bu da uncountable. Yəni onlar sayılmayan heç vaxt cəmlənmir. Deyir film doğrudan da nə bilim necə idisə də biz tez getdik. Tez getdiksə də deməli film pis idi. Eləmi? Amazed canlıya aiddir. Cansızsa burada filmdən söhbət gedir. Cansız amazing olardı. Digərlərinə baxaq. Deməli, film necə ola bilərdi? Darıxdırıcı idi da, tez çıxdıqsa. Tərcüməyə görə A variantı uyğun gəlir. Deyir, mən bunu əvvəldən heç eşitməmişəm. Bu musiqi necə səslənir? Musiqi özü səslənir. Düzdürmü? Musiqi özü səslənirsə, bu olur adjektiv, yəni sifət. Adjektivdən də ly olmaz. Deməli, ly'ları biz çıxanda elə qalır B. Gözəl səslənir. Yəni, əvvəldən eşitməmişəm. 25-də bizdən nə istəyir? Sinonimləri. Ağır, bir də yüngül antonimdir. Olmaz. Yorğun, enerjili. Bunlar da antonimdir. Olmaz. Deməli, proud, belə qürurlu, surprise, təəccüblü. Bu da olmaz. Comfortable, convenient. Bəli, hamısı rahat, əl çatan. Bir də believe, trust, inanmaq, güvənmək. Cavab olacaq 4-5. İndi isə gəlin bura baxaq. Burada mən sizin üçün açar sözləri yazacağım. Deməli, ailədir. Family. Collectdir, toplamaq. Sonra qıza ad verək. Misal üçün olsun Clara. Daha sonra ağac tiri. Göbələk yığırlar. Da olacaq mushroom. Sonra bağlayıcı sözlər misal üçün. Yesterday. Meşəyə gediblər. Meşə forest. Sonra after sonra deməkdir. Bir də finally nəhayət. İndi gəlin deməli biz S-ni quraq. S-ni qurmaq üçün mən burada yeni bir qeyd açacağam. Və burada sizlər üçün yazacağam. Deməli one day və yaxud yesterday olsun. Clara and mən keçmiş sadə zamanda qurmağı tövsiyə edirəm. Abituriyentlərə ki, bütün cümlələr eyni zamanda olmalıdır. Ən az 35 söz olmalıdır və obrazlara ad verilməlidir. Bu bizim 3 şərtimizdir. Eyni zaman üçün də mən keçmiş sadə zaman seçirəm. Went to the forest. Went to the deməli forest. The family wanted ya da ilə birbaşa collected yazaq. The family deməli needed ehtiyacı var. Needed some mushrooms.
They walked among the trees. Deməli, ağacların arasında gəzdilər. Among çoxluğun arasında, o da ağaclar çoxdur. And collected mushrooms. After some time, they reached, ya da they arrived desə bilərik. They reached home. Deməli, Clara is mother cleaned mushrooms and Clara put them into yazmayaq da 10 yazıq. Nəysə üstə qoydu da. On one place carefully all of them. Deməli, word xoşbəxt deyəsək, glad və yaxud cheerful və yaxud da elə sadə happy. Bu qədər essimiz də tamamlandı. Gəlin indi sözləri sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 3, 4, 5, 6, 7, 8, 9, 30, 31, 32, 33, 34, 35, 6, 7, 8, 9, 41, 2, 43, 4, 5, 45. Məni izlədiyiniz üçün təşəkkür edirəm. Daha çox videolar üçün kanalıma göz atıb abunə ola bilərsiniz. Sağ olun.